Şuşa və Cəbrayılda tikiləcək xəstəxanaların işçi layihələri hazırlanır. Bu barədə Səhiyyə Nazirliyindən bildirilib. Qeyd olunub ki, işğaldan azad edilən ərazilərdə digər obyektlərlə yanaşı səhiyyə sistemi infrastrukturu tam dağılıb və yararsız vəziyyətə gətirildiyindən əhalinin tibbi yardımla təmin olunması üçün müvafiq infrastrukturun yaradılmasının mərhələli şəkildə aparılması nəzərdə tutulur. Azərbaycanın işğaldan azad edilən şəhər və rayonlarında səhiyyə xidmətlərinin təşkili istiqamətində işlər aparılır. Əhaliyə göstəriləcək səhiyyə xidmətinin günün tələbləri səviyyəsində təşkil olunması məqsədilə hər bir rayon mərkəzində və Şuşada rayon mərkəzi xəstəxanaları və digər səhiyyə müəssisələri üçün yeni binaların tikintisi nəzərdə tutulur. İlkin olaraq Şuşada tikiləcək 90 çarpayılıq rayon mərkəzi xəstəxanasının müsabiqədə bəyənilmiş eskiz layihəsi əsasında 8 noyabr 2021-ci il tarixdə ölkə prezidenti Ali Baş Komandan İlham Əliyev tərəfindən təməl qoyma mərasimi keçirilib. Hazırda 90 çarpayılıq Şuşa və 150 çarpayılıq Cəbrayıl rayon mərkəzi xəstəxanalarının işçi layihələri hazırlanır. Fevralın 13-də isə Ağdam şəhərində 210 çarpayılıq Ağdam rayon mərkəzi xəstəxanasının təməl qoyma mərasimi keçirilib. Əhalinin qayıtdığı şəhər və kəndlərdə ailə həkimi məntəqələri və ya kiçik həcmli ailə sağlamlıq mərkəzlərinin yaradılması da nəzərdə tutulur deyə Səhiyyə Nazirliyindən bildirilib.